Qəbələdə 2 avtomobil toqquşub, ölən və yaralananlar var. Qəbələ rayonunda ölümlü nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qala News xəbər verir ki, hadisə Qəbələ Ağdaş yolunun Savalan kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Hyundai markalı mini avtomobili VAZ-21015 markalı mini avtomobili ilə toqquşub. Hadisə zamanı Ağdaş sakini 1981-ci il təvəllüdlü Nəsirov Xəqan Əlübsət oğlu aldığı xəsarətdən ölüb. Qəbələ rayon sakinləri 90-cı il təvəllüdlü Abdurrahmanov Bəyalı Bəylər oğlu və 78-ci il təvəllüdlü İbayeva Nurlana Yadullah qızı isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Qəbələ rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır.